Niderland milli komandasının əsas simalarından olan Memphis Depay Türkiyənin Avstriya üzərində qələbəsinə münasibət bildirib. RTV Pasport istinadən xəbər verir ki, 30 yaşlı hücumçu bununla bağlı sosial şəbəkə hesabında Rumıniya ilə oyundan sonra şəkil paylaşıb. Ulduz futbolçu postunda Türkiyəyə ehan vuraraq şənbə günü görüşərik sözlərini yazıb. Xatırladaq ki, dünən Avropa çempionatının 8/1 final mərhələsi çərçivəsində keçirilən Rumıniya-Niderland oyununu Niderlandlılar, Avstriya-Türkiyə oyununu isə türklər qalib kimi başa vuraraq növbəti mərhələyə vəsiqə qazanıblar.